Animasiya işlə məşğul olan bütün hər kəsi təbrik edirik. Onun ərsiyə gəlməsi o qədər çətindir, o qədər məhsuliyyətli və ağır işdir ki, əslində kənardan çox asan görünür, amma onun ərsiyə gəlməsi üçün bilirsiniz nə qədər vaxt gedir. Bu münasibətlə bütün animasiyaya məşğul olan hər kəsi təbrik edirik. Bugün sizin gündüzdür və gələcəyə daha bol maraqlı animasiya filmlərini arzu edirik. Gözləyirik. Bizim qonaqlarımız var. Çox əziz, çox dəyərli insanlar bugün studiyamıza təşrif buyurublar və onlarla mövzumuzu müzakirə edəcəyik. Müstəqil Birlik Kinostudiyasının rəhbəri, Azərbaycanın əməkdar incəsənət xadimi, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının professoru Firəngiz xanım Qurbanova verilişimizdədir. Firəngiz xanım, xoş gəlmisiniz. Sizi ürəkdən salamlayırıq, sizi görmək çox xoşdur, çox şadır. Təbrik edirik sizi. Və eyni zamanda animasiya rejissoru Cavid Əhədov buradadır, animatorımız. Cavid bəy, sizi də salamlayırıq, xoş gördük, sabahınız xeyir olsun. Əhvalınızı soruşuq əvvəlcə, necəsiniz, necə hissedirsiniz əzizi? Yaxşıdır, əhvalınız yaxşıdır, çox sağ olun. Firəngiz xanım, siz necəsiniz? Mən birinci sabahın xeyir demək istəyirəm. İkinci, o animasiya günün hamımızı təbrik eləmək istəyirəm. Mən sizə xüsusi təbrik eləmək istəyirəm sizi bu çiçəklərlə. Çox sağ olun. Bu gününüz mübarək olsun. Gününüz mübarək olsun. O gün olsun ki, daha böyük hədiyələr əldə edəyəsiniz. Çox sağ olun. Əyləşə zəhmət olmasa. Rəngiz xan, bayaq ağa da az çox söylədi, dedi, animasiya sahəsi çox çətin sahədir. Yəni, bu təkcə bizdə deyil. Bugün dünya inkişaf edir, qloballaşır. Dünyada çox yüksək səviyyəli animasiya filmləri çəkilir. Elə Azərbaycanda da sizin və Cahid bəyin bərabər çəkdiyiniz, sizin araya ərsəyə gətirdiyiniz, rənglədiyiniz cizgi filmləri var. Çox istərdik ki, belə bir gündə sizin Azərbaycan animasiya filmləri ilə bağlı fikirləriniz, əvvəlcə ilk təəssüratınız dilə gətirin, ifadə edin, sonra suallarımız olacaq. Bilirsiniz, mən belə ümumi Azərbaycan animasiyayla danışmayacağım. Biz Kinostudiya Birlik onun bir sayədir. Qoludur, tərəfidir. O vaxt ki, burada animasiya biraz yerə ənib, biz onu belə eləmişik ki, festivalda iştirak edək. Bizim filmimizi çəkəndə onları göndərmişik festivala. İlk festivalda həm diplom almışıq, həm də priz almışıq. İndi mən çoxsa sizin fikrinizi biraz... Başqa tərəfə yönətmək istəyirsiniz. Buyurun. Mən akademiyadan danışmaq istəyirəm. Orada 4 ildir açmışıq təzəfən. Quruluşçu rəssam animasiya filmi. Nə yaxşı, nə xoş. Nə yaxşı ki, bizdə də belə bir fakültə necə deyərlər açılıb. Nə üçün akademiyada? Onun üçün ki, özdə qrafik kafedrasında. Nə üçün? Animasiya belə şeydir ki, onu əllə çəkmək lazımdır. İndi uşaqlar çoxsa belə proqramlar var, hər şey var. Dəcək, balaca uşaqlar otura bilərlər, animasiyanı proqramda nə isə eləyə bilərlər. Yə, kompüterdə mümkün deyil. Amma biz, mən, şəxsən mən aparıram əl işi. Proqram lazımdır. Amma uşaqları öyrədirəm, həm rejissorluqda paralel olsun, dramaturgiya, İyi rəssam, quruluşçu rəssam. Onu oturub özləri çəkirlər əllə. Əl gerək işləsin, əl elə bil ürəklə bir olmalıdır. Bu nə hiss eləyir, onu əl onu bacarar. Firəngiz xan, siz dediniz ki, bax, proqramlar vardır, onlara rahat şəkildə işləmək olur, amma əllədir. Onların fərqi nədir və niyə əllədir? İndi başa salaram. Məsələn, indi 3D var. 3D uşaqlar da işləyə bilərlər. Allaha şükür. Kim istəyir, işlədə bilər. Amma onlar canlı deyil. Onların o temperaturası yoxdur. Oradan heç enerjisi yoxdur. Onlar bir-birinə oxşayır. Onları çox yaxşı istifadə eləmək reklamda. Nə isə, çox belə... Amma
festivalda olanda mən fikir vermişəm ki, əsas əl işi gedir. Əl işə baxırlar. Çünki əl iş o bir adamın işidir. Bəli, işin köküdür də o. Nə qədər inkişaf adamın, eləsə də. Rəssamın işidir. Bəli. Amma çox vacibdir ki, rejissor rəssam olmalıdır özü. Onu köməkçi olacaq, quruluşçu rəssam olacaq, əgər kimisə çağırar, ona uyğun işləyə bilər. Mən birinci uşaqları öyrədirəm ki, ekran kinonu sevmək lazımdır. Ekran başlayanda, bu film başlayır. 5 dəqiqəlik filmdir. Əgər o birinci kadr adamı cəlb eləməsə, uşaqlardır da, oynayar, gedər, qaçar. Düzdür. Amma birinci kadr həmişə deyir, nədən başlayacaqsınız? İlk kadrda. Da, əvvəl dramaturgiyanı öyrədirəm. Da, 3 hissə olmalıdır. Birinci, harda, kimdən, konflikt, inəklə qutarır. Amma o birinci, gerek belə eləyəsən ki, o tamaşaçını cəlb eləsin. Çəkə biləsən. Bu hansı cizgi filmiydi? Bu daha doğrusu bir axşam filmi. Bir axşam. Bir axşam filmidir. O festivalda birinci yer tutub 85-ci ildə. 85-ci ildə festivalda. Onu çox tarix. Hətta yarısı da söylədiniz bayaq. Filmdən 200 dənə belə şəkillər var. Eksplikasiyalar var. Nu, mən belə eləyirəm. Onu bilirsiniz, onu təkcə belə animasiya yox, biz görən animasiya. Onu canlı çəkmişəm. Bunun üstünə, onun üstündə işləmişik. Yani, proses elə gedir bu də. Bu proses necə gedir? Bu şəkilli çəkdiniz, sonra növbəti şəkil. Bu lazım. Belə dəyişir mi? Bunu eləyəndə mən operator üçün eləmişəm. Operator onu canlı çəkib. O Nuriyə Axmedova çəkilib orada. Maraqlıdır. Ha, onu çəkmişik. Bu da o qız indi böyük. Da. Mən istəyirəm kadrları dəyişib, biraz filmi oxşasın. Sonra onu salırıq. Sonra o çəkilmiş lenti saldıq kameraya. Proyeksiyada işlədik orada, üstündən. Çox maraqlı iş oldu. Əgər vaxtımız olsa, baxarsınız. Çox, çox maraqlıdır bizə əslində. Cavid bəy, bilirik ki, siz də festivallarda iştirak edirsiniz və sizin də işləriniz festivallarda mükafatlar qazanır, uğurlarınız çoxdur. Siz də fikirlərinizi bildirsəz, məncə yerinə düşər. Çünki, bax, Firəngiz xanım dediyi kimi, əslində hər şey kökdən başlayır. Bu ənənələri, bu qaydaları hamı bilməlidir. Amma bugün müasir dünyada yaşayırıq və elə cizgi filmləri çəkilir ki... İndiki zamanda deməli, animasiya üslubundan istəyirdim danışım. Çünki çoxlu-çoxlu animasiya üslubundan heç nədən asıl olmayaraq, elə bir ki, klasik animasiyaya əsaslanır. Misal üçün, indiki zamanda audio-vizual audio-vizual sənətlər arasında deməli əsas animasiya əsas yer tutur. Nəyə görə? Çünki o elə bir ki, sən özünü ifadə etmə imkanlara görə animasiyaya çatan yoxdur. Başa düşürsünüz. Çünki animasiya, misal üçün, hansı ki bir maraqlı fikir, misal üçün, doğulur, sən o fikrini, sən baxırsan hansı stilində, misal üçün, elə olur, elə fikir özü maraqlıdır, amma sən onu nəinki bədii filmlərdə, və yaxud sənədli filmlərdə reallaşdırmaq olmur. Nəyə görə? Ona görə animasiya o mənada böyük və yaxşı dəstək verir. Nəyə görə olmur? Çünki animasiya elə bir ki, qeyr-adi bir şey fikirləşəndə
Misal üçün, bir var real aktör, bir var animasiyadan, sən nə istəyirsən eləyirsən. Orada elə bir ki, ürəyində nə varsa, elə bir ki, ağlında nə varsa, sən onu hamısını reallaşdıra bilərsən. Bir növ aktör özündə, həm də özün sən, bəli, bəli, bəli. Çünki, bilirsiniz, hər animator, yox, hər rəssam animator ola bilməz, amma animator mütləq rəssam olmalıdır. Çünki onların atımları var da. Misal üçün, bir mən əsas nöqtələrə toxunmaq istəyirəm ki, animasiyanın. Elbii ki, indi nələr, mən elbii ki, indi bu dəqiqə animasiyadan söhbət gedir. Ona görə mən deyirəm ki, animasiyaya çox böyük zəhmət tələb eləyir, həm də vaxt tələb eləyir. Orada, misal üçün, birinci, sən maraqlı hekayə qurmalısan, ideya. Sonra onun əsasında storyboard düzəlir. Storyboard deməli kadrlar. Elə bil ki, atım-atım kadrlar, əsas kadrların əsasında sonra filmlər çəkilir. Amma o kadrların o storyboard, o ingilis kimi mən deyirəm də storyboard. Amma Azərbaycan dilində indi o da storyboard adlanır. Animasiyanın kadrları. Bəli, bəli. Orada əsas kadrlar tutulur. Sonra da demək istəyirdim ki, nəyə görə mən deyirəm ki, animator rəssam olmalıdır. Çünki maraqlı bir şey ortaya çıxartmaq üçün sən gərək mütləq rəssam olmalısın. Çünki indiki zamanda cürbəcür təzə faydalı və də çox maraqlı proqramlar var. Yaxşıdır bu proqramlar olmasın? Bəli, proqramlar var. Amma sən nə qədər sən artıq bu sənəti yaxşı bilsən, o qədər o proqramı sən neçə, misal üçün, 100% ilə işlədə bilərsən. Amma mən bilirəm ki, elə adamlar var ki, 10-15% ilə istifadə edirlər o proqramları, amma o kifayə qədər deyil. Çünki animasiya elə onun elə bir ki, nəticəsi sonra çox zəif olur, başa düşürsünüz. Ona görə mütləq rəssam olmaq lazımdır birinci növbədə, sonra uca animator. Ondan sonra bu texnologiyadan da istifadə edə bilərsən və digər məsələ. Cavid bəy, biraz xaricə gedək, ölkədən xaricə çıxaq. Amerikada, Hollywoodda, Fransada, İtaliyada çox maraqlı animasiya filmləri var. Ki, çox böyük kassası da mövcuddur. Çox böyük, bilmirəm, Oscar mükafatını alan animasiya filmləri var. Gəlin müqayisə edək. Gəlin, bir balaca o tərəfə gedəyim ki, necə olur ki, bu qədər inkişaf edir və bu qədər gəlir əldə edir? Nəticə etibarən nə lazımdır bizə bunun üçün? Bilirsiniz, orada böyük bir deməli, studiyalar var. Orada, misal üçün, bizdə 5 nəfər işləyir, misal üçün, onlarda bir 500 nəfər işləyir. Hələsində, misal üçün, təsəffür edin ki, onlarda ildə, misal üçün, 50 dənə, 100 dənə filmlər çəkilir, misal üçün. O, bax, elə bir ki, onu nəzərinə alanda görürsən ki, bizdə, misal üçün, kifayət qədər vəsait yoxdur ki, o bədə filmlər çəkilsin ildə, başa düşürsünüz. Çünki onların reklamı da var. Misal üçün, mən axırıncı zaman Norveqiyada, həm də Şvetsiyada təsəffür edin, 100 dəqiqəlik animasiya film elə bir ki, 400 min avroya gəlib çıxır. Xoşa gəlib. Elə bir ki, 800 min manata təsəffür edin. Amma o, elə bir ki, onlar başqa cür fikirləşirlər ki, çünki onların daimli prosesdir, başa düşürsünüz. Bizdə, misal üçün, sifarişdən sifarişə, misal üçün, oldu-olmadı, ildə bir dəfə bir də animasiya filmi böyük bir, 10 dəqiqəli olsa da böyük bir şeydir bizim üçün. Amma onlar üçün bu, elə bir ki, su kimidir də, bunlar gündə, misal üçün, bir dəqiqə də yox, gündə olmasın, bir həftənin içində, bir dənə filmi çəkə bilirlər. Nəyə görə? Çünki orada adam çoxdur, başa düşürsünüz. İşçi qüvvə çoxdur. İşçisi qüvvə çoxdur, bəli. Misal üçün, hər animatora, mənim kimi animatora, misal üçün, 5 dənə, 10 dənə şəkil bəsiləyir də çəkməyə. Misal, mən oturub orada xırda, misal üçün, bəli, detallar var. Onların hamısını mən üzə çıxartmalıyım. Bu bir. İkincisi, mən sizə deyim ki,
personajı hərəkətə gətirmək üçün, aktivləşdirmək üçün, canlaşdırmaq üçün ona çox vaxt lazımdır, başa düşürsünüz. Ona görə sən o personajı gərək ona sonra onu dirildirmək o başqa məsələ. Elə bir ki, o uşaq animatoruna, animatora məxsus olan şeylərdir. Sonra onun yazışı, sonra onun səsləndirməsi. Proses çox böyükdür. Çox böyük prosesdir. Bəli, çox geniş. Elə bir ki, bu ixtisaldır, başa düşürsünüz. İxtisaldır. Əməli başdır. Bəli, proizvostvodur. Doğru deyirsiniz. Düzdür, böyük pullar qoyulur, çox böyük çizgi filmləri, animasiya filmləri çəkilir bu gün dünyada, amma heç də hamısının ötürdüyü mesaj pozitiv deyil, yaxşı deyil. Firəngiz xan, biz uşaqlığımızdakı baxdığımız çizgi filmlərini əzbər bilirik. Necə həvəslə gözləyirdik, sevirdik, baxırdıq və çizgi filmlərinin, animasiya filmlərinin həmişə bir mesajı olurdu uşaqlara, insanlara. Bax, bu məsələyə də sizin münasibətiniz maraqlıdır. Bu gün çəkilən animasiya filmlərində o tendensiyalar qorunurmu, çalışırsınızmı və yaxud da bax, tələbələrinizdən dediniz, o tələbələrinizdə bu istək, bu həvəs nə dərəcədədir, maraq nə dərəcədədir? Bilirsiniz, o problemdir. Mən onlara heç nə məzmun demirəm, özləri axtarırlar. Axtaranda da görürəm nəyi tapırlar, məzmunu, necə qururlar. Onlar indi o necə bir-birini öldürür, nə bilim, nə isə olur. Agresiya var. Agresiya var. Özdə belə deyirəm, işıq yoxdur. Vot işdə o işıq gəlmir. Mən başlayıram onu dala hürmə deyirəm ki, nə demək istəyirsən de. Bir-birini nə isə elədilər. Amma axırı bir dənə də nöqtə işıq olmalıdır. Haradansa işığı sal ginən, məzmunun içinə işıq sal ginən. Axırda uşaqlar baxanda fikirləşsin, onların beyni xarab olmasın. Bunlara baxa-baxa, onlar tamam öldürə də bilərlər. Zamuş onun cizgiyə baxanda əgər belə şey görsünlər, onu istifadə edirlər həyatda, özləri bir-birinə nüsiyyətdə olanda. Ona görə indi nə qədər bu, məndə çox talantlı uşaqlardır. Şey istərdim ki, bir dəfə onları çağırasız. Biz sevə-sevə, sevə-sevə. Elə sizlə bərabər dəvət edəyərik, gələrsiz. Mən istəyirəm ki, onlar danışsın, öz işini başa salsın, necə işləyirlər. Prost, mən oturum, qulaq səcəm. Ona görə deyirəm, evdəkilər onlardan da asılıdır, uşağın beyin psixologiyası. Akademiyada rəssamdırlar da, mən necə bacarıram onları yoldan çıxardıram, o yoldan çıxardıram. Düz yola gətirirsiniz də. Firəngiz xan, günümüzün uşaqları da fərqli uşaqlardır da. Gəlin, etiraf eləyək ki, indi böyüyən uşaqlardan söhbət gedir ki, onların da maraqları fərqlidir. Onları təcrübləndirmək də çətindir. Bizim o vaxt uşaqlar, indi elə bil 20 yaşlı uşaqdır. Cavandır. Uşaq hər şeyi başa düşür. Onu aldatmaq olmaz. Mümkün deyil, bəli. Mən qaqraz axırıncı film Araqçın. Fikirləşdim o Araqçın, o Cırtdan. O vaxt Cırtdanı aldada bilərlər. Kimsə çıxdı, nə bilim nə. İndi uşaq heç vaxt girməz o otağı. Əcdaha gəlir, onu evə salır. Divdən söhbət ki, o qaqraz festivalda, o film indi festivallardadır. Mən gətirə bilmədim, danışıb icazə vermirlər də belə görsək. Amma göstədərsiniz, əgər vaxt olsa. Uşaqlar üçün də eləyirsiniz bu. Lazım olduğunda mənə zəng vurun. Sevə-sevə, mütləq zəng edin. Bir animasiya filminin ərsəyə gəlməsi üçün nə qədər vaxt lazımdır? Neçə müddətə hazırlaya bilirsiniz? Deyim də sizə, 5 dəqiqəlik animasiya filmin haradasa 6 aya
haradasa bitirə bilirik. Ondan çox hətta fərqi yox. Mən azından demişəm. Əl işi başlayır. Elə bir ki bu montaj mən ona görə dedim, vaxt çox tələb eləyir. Məsəl üçün bizdə elədir. Amerikada yox. Amerikada bir aya, bir aya məsəl üçün onların gücüsü ilə bəli, haradasa bir yarım saatlıq. Yarım saat? Bəli. Çünki orada 6 ay yarım saat. Bəli. Yox, yarım saat yox. Yarım saatlıq film bir aya. Bir aya əsəyə gəlir. 3D, 3D filmləri deyirəm. Bizdə də həm də 3D var, həm də 2D var. Amma biz azıq axı. Ona görə bizə elə bir ki, daha çox yük düşür də bizə. Demək ki, elə bir ki, biz 10 nəfərin əvəzində bir nəfər işləyir. Başa düşürsün. Daha çox kadr yetişdirmək lazımdır. Mən təxmini rəqəm edirəm. Daha çox kadr yetişdirmək lazımdır. Onu ucə bizdən asılı deyil. Mən Moskvada oxumuşam 2 il. Orada Moskvada animasiya kursları bitirmişəm. Hitruk Fyodor Saveriç. Tanınmış məşğul animatordur. O Winnie Pux adlanan filmi. Yəqin ki, hamı bilir. Bu da bizim, mənim çox gözəl bir müəllim idi, bizə yaxşı dəstək verdi, onun da həmişə onu yadıma salıram. Yəqin ki, bizim gələcəyimizdə Allah qoysa dəzə bir filmlər olacaq. Çünki o bizə, mən hələ o vaxtı cavan idim, o söhbət 92-ci illərdən gedir. Vəziyyət biraz çətin idi Moskvada, amma animasiya ilə... Mən həm də o Moskvada da mənim həyat yoldaşımla tanış oldum. Bu ilk tanışım idi, ilk dəfə tanış oldum. O da animator kimi işləyirdi orada. Çox gözəl animator. Yoldaşınız da bu işlə məşğuldur. Bəli, bəli, bəli. Zema Əhədi var, mənim yoldaşım. O da indi... Burada sağlayıq, təbrik edirik. Bəli, çox sağ olun. Əslində bu necə deyərlə? Elə bir ki, belə... Mövcüzə bir tanışlıq oldu, bəli. Mən belə deyim sizə ki, mən dəfələrlə bunu yadıma salıram ki, bizim orada təhsillə bağlı, o animasiya ilə bağlı bizim oxumuq qıdı. Təhsil almış ya nəyi? Bəli, bəli. Prosta, bilirsiniz, mən həmişə deyirəm ki, bizdə Azərbaycanda animatorlar çox azdır. İndi bizə cavanlar gəlməlidir də, bizə dəstək eləsin. Hər halda, Cavid bəy, həm də sevindirici haldır ki, məsələn, ixtisas fakültə açılıb animator rəssamlar üçün və onlar yetişəcəklər. Bəli, onun əsasında... Bəli, animator lazımdır. Kurslar da lazımdır, mütləq. Əlavə kurslara da ehtiyac var. Bəli, çünki indi bu müasir vaxtında indi çoxsu istəyirlər 3D animasiyayla məşğul olsunlar. Amma mən həmişə deyirəm, 3D animasiya çox gözəl bir şeydir. Amma yenə sən gərək klasik animasiyanı bilməlisən. Hər halda biz istəyirik ki, bizdə yaxşı animasiya filmləri çəkilsin və ancaq uşaqlar elə bizim animasiya filmlərinə, elə böyüklər üçün də çəkilir də, bizim yerli animasiya filmlərinə çəkilsin. Firəngiz xanım, çox təşəkkür edirik gəldiyiniz üçün. Siz yaradın, siz yetişdirin yeni nəslin nümayəndələrini və inanırıq ki, sizin yetişdirdiyiniz o tələbələrin də çox yaxşı işlərini biz gələcəkdə görə biləcəyik. Hər zaman qapımız sizin üzündə açıqdır. Gəlin, danışın, problemlərdən deyin, hamısını işıqlandıraq ki, qoy inkişaf olsun. Bu il Qarabağ ilidir. Bizdə, deməli, Qarabağla bağlı bir çox maraqlı ssenari artıq yazılıb. Biz bu yaxında Qarabağ nağılı adlanan bir filmi çəkməliyik. Gözləyirik biz də. Biz də gözləyirik. Nazirliyimiz bizə sipariş verməlidir. İnşallah başlayarak Allah qorusun. Təqdimatını da burada eləyərik. Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun, çox var olun, çox minnətdarıq. Əziz dostlar, mövzu genişdir, danışa bilərik, amma gələn dəfələrə saxlayaq. Diqqətiniz üçün təşəkkür edirik. Görüşmək ümidiyik. Sağ olun.